Qədimdə insan ömrü zillətdə gedibdi. Hac yolun ayaqla ziyarətdə gedibdi. Allaha eşqə bax ki, ayaqla Məkkəyə, yağışda, leysanda və zülmətdə gedibdi. Nə uçaq olmayıb, nə nəqliyyat olmayıbdı. Öz imkanları ilə əziyyətdə gedibdi. Allahın beş əmrini icra edib bir çoxu. Qəzasız namazla ibadətdə gedibdi. Buradan gedib hacı olub və qayıtmağı üçün bir Allah bilir neçə müddətdə gedibdi. Hacı adını qazanmaq üçün deyil fikir. Onlar gedəndə bəlli niyyətdə gedibdi. Bütün yolu mələklərin müşayiətində karvanlar düzülübdü, bir xəttə gedibdi. Bu dərəcədə sadiq olar qul necə şahə? Şeytan baxıb qıraqdan heyrətdə gedibdi. İndi isə tam baş alıb gedir haqsızlıq. Haqdan əsər yoxdur, ədalət də gedibdi. Kamila, unutma ki, niyyətin nədirsə, Kamila, unutma ki, niyyətin nədirsə, mənzilin də o istiqamətdə gedibdi. Mənzilin də o istiqamətdə gedibdi. Çox sağ olun.